Tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Dünən profilaktika idi. Tamaşaçılar zəvru ki, Namiq müəllim, niyə yoxdur veriliş? Yəni, artıq az müddət deyil, 5 ildir hər gün 2 saat efirdə olmaq. Bircə gün efirdə olmanda pis gözlər çıxsın, pis gözlərdən uzaq olaq. Sadəcə, üzəri yandırmadıq, bu gün. Niyə? Üzəri yandırmaq lazım idi, niyə? Bugün burada... Bizim bir gözəl balamız var burada da. O, maşallah olsun. Çəkin bunu kameraman, çox xahiş edirəm. O igidi çəkin. Bu igidin böyük bir gələcəyi var. Bu bizim mərhum kitara ifaçısı, bizim çox dəyəri qardaşımız. Nofəl Süleymanov, Nofəl Qızılbarmaq deyidilər. Onun ədəbi, ərkanı, mərfəti, tərbiyəsi. İncəsənət aləmində bir... Elə gəldi, elə getdi ki, iz qoydu. Amma bugünkü gündə onun 10 yaşında bir balaca, bir balası var. Keçən dəfə bizim Göyçaydan bir dostumuz var. Emir qardaşımız, Elmir qardaşımız, Elmir Göyçaylı, sağ olsun o da. Mənə ifasını atdı ki, bəs Namiq müəllim, Nofəl müəllimin oğlunun ifası. İnan Allah, o qədər bir anlıq həm... Kədərləndim, dedi ki, bu adam çox bunun ağır durmağı, oturmağı, belə sambarlı. Çox həm də kövrəldim, həm də sevindim ki, qurban olma Allah. Allah bir yandan alanda da bir yandan verir. Allah səni qorusun, Allah səni qorusun. Mikrofonu verin bəri, zəhmət olmasa. Birinci, siz gözləyin, siz hamınız gözləyin. Bugün əsərin qəhrəmanı bu kişidir. Hər biriniz xoş gəlmiş, siz əzizmişsiniz, amma hər birimiz bu 10 yaşında bu gənc gələcəkdə bir tarix olacaq. Bak, bugünkü gün Lider TV bir məktəbdə oğlum, əzizim. Çox sağ olun. Lider TV-nin yetirdiyi, Lider TV-də çalışan bir insanlar, indi kanal prezidentidir. Bir çoxluq kanalın rəhbərləridir. Kanallarda direktordurlar. Yəni, bu lider. Bir çox insanlar xoş ovqata gəliblər, sən olduğuna gəliblər, Namiq müəllim dəstək olaraq və liderdə liderdir da. İndi inşallah sən bugün, əgər xoş ovqatdasansa, liderdəsənsə, sənə xeyir dua veririk, Allah səni qorusun. Gələcəkdə mən bilirəm ki, həftədə bir dəfə, qəşək bir ifa hazırla, öz sənin, necə deyim, nəyisən? Əmsə olu. Bəhruz Süleymanov, bizim dostumuz da buradadır, Nofəl qardaşımızın qardaşı oldu. Qardaşı oldu, gözəl sintezi ifasıdır, zəhmət olmasa bir yaxından səhsəz dostlar, yanındayam. Bununla bir yerdə gələrsiniz, bizim verişimizdə inşallah. Və sabah da gəl, bugün gəlməsən, sabah da gələrsən, qoç Sadıq Zərbəliyev xalq artistimiz səni görsün, qoç Cavanşir Məmmədov əməkdar artistimiz səni görsün, qoç Rəhlə xanım Bəndəliyevə səni görsün, Azərbaycan xalqı səni görür, oradakı o gənclər də görsün ki, belə bir istedadlı gəncimiz var. Buyur tamaşaçılar, salam ləzzim. Qədəmlərim mübarək. Çox sağ olun. Salamlayıram sizləri, studiyada oturan sənətçilərimizi və bizi tamaşa edən
insanları və xüsusən də demək istəyirəm ki, Allahdan şəhid ailələrinə və səbir diləyirəm, şəhidlərimizə də rəhmət eləyirəm. Allah rəhmət eləsin şəhidlərimizə. Rəhmət diləyirəm, bəli, siz də çox sağ olun və lider timinin rəhbəri ki, məni ilk efirə dəvət etdi, çox sağ olun, var olun. Və bilənlər də bilir, atamdan bəhrələnmişəm mən, gitaranı atam sevdirib mənə. Ancaq mənim həm atamın tələbəsi, həm də mənim ikinci müəllimim olan Məhəmməd müəllimə Allahdan ömür diləyirəm. Məhəmməd müəllim çox sağ olsun, mənim üstümdə əziyyət çəkibdir, var olsun. Məhəmməd müəllimi də Nofər müəllimi, Nofər öyrədir. Bəli, atamın tələbəsi olubdur. Həyata bax, görürsən. Və mənim böyük qardaşım kimi olan Bəhruz qəqəmdən var ol deyirəm, çox sağ ol deyirəm. Atamın dostlarından, Rusiyadan Elşin əmiyə, Ələ əmi, Daim Qoşqar, Azər əmi, Göyçaydan Elmir əmi, hamısına uzun ömür can sağlığı diləyirəm, var olsunlar. Və bugündən etibar olaraq sizlərin qarşısındayım və gəldim. Cahit, sən xoş gəldin, xoş gəldin. İnşallah, sənin əzimisən, rəvan. Nofəl oğlu dostlar, bax bu gənc, indi bunu rejissordan və redaktordan xahiş edəcəm ki, qonaqları təqdim edəndən sonra elə bunun ifası getdiyi halda onun atasının da orada bir şəkilləri gəlsin, tamaşaçılar, bilirəm, kövrələnlər də olacaq, amma sevinənlər də olacaq, təbii ki, həyat yenişdi yoxuşdur. Mənləri rəhmət edəsin. Bəli, bizim bugün Sevil İskəndərli buradadır, xoş gəlmişsən Sevil, salamlayıram səni. Muğam müsahibəsinin qalibi bizim əziz dostumuz Şəmsəddin İbrahimov, həm də qohumdular. Dayısı oldu. Dəstək olur mu Şəmsəddin? Bəli, bəli. Çox sağ olsun. Görünəcək, tanısan bulur, rəhbər bu olacaq. Bizim gözəl qızımız Aydan sənin olucun yarışmamızın iştirakçısı olub və ikinci, üçüncü yerin, neçəncə yerin olmuşsan? İkinci yerin qalibi olub. Sən də buradasın. Bir Aydan o tərəfdə, bir Aydan burada. Gözəl skripka ifaçısı bizim Aydaşqa buradadır. Aydan Cabarlı. Sən də xoş gəlmişsən, əzizim. Gözəl şairəmiz Nuriyyə xanım Abdülkərimova. Siz də xoş gəlmişsiniz. Və bizim bir həm jurnalistdir, yazardır, həm də kosmetoloqdur. Bir çox, bəyək deyirəm, ay xanım, quzu kəsim sizə. Mən nə qədər iş görsəm də bir dənə deyirəm ki, Aşıq Namiq deyin, bəsdir. Qa başla birinci sədirdə olsam, nə bilim, hansı vəzifələrdə işte, Aşıq Namiq ən böyükdür. İndi siz həkim kosmetolog gözəldir və yazarsınız, jurnalistsiniz, mən bildiyimə görə qazilərimizlə, şəhid ailələrlə gezirsən, görüşsən, orada iştirak etsən, sükanı belə saxla. O bizim kimdir? Lalə Nağiyyəvə. Əlaqə nümrəsini də deyim, sizdə əgər kosmetologa ehtiyacın var, hər bir xanımın ehtiyacı var, təbii ki, hə? Təbii ki, bütün xanımlar baxımlı olmağı sevir. Mənə elə gəlir ki, baxımı sevməyən xanım yoxdur. Təbii ki, bütün xanımlar, indi elə bir zamanədir ki, kosmetologdur, gözəllik salonlarıdır. Yəni, ora getməyən xanım yoxdur, mən inanmıram. Tamam, gedir. Bəli. Getmək istəsəz, əlaqə nümrəsini deyirəm. 055-268-28-63 268-26-63 Lalə Nağiyyəvə. İnstagramda var? Yaxşı, belə. Efir boyu da əlaqə nümrəniz gedir. İndi mən istərdim ki, bizim rejissorumuz və redaktorumuz hazırdırsa o ifa. Sadiq, get, stolu gətir bura. Stolu ver bizim Rəvan qardaşımıza. Qardaş oğluna daha doğrusu. Gəlsin meydana, onun ifasından başlayaq. Və dəyəri musiqisərimiz, sizlər də salamlayıram. Var olun, gözəl bir ifa ilə başladıq. Mən istərdim ki, Rəvan qardaşımızın ilə... Qardaş oğlumuzun, daha doğrusu, ifasıyla başlayaq və ona uğurlar arz edək. Hası olacaq? Dilavər olsun da, Dilavər. Qoy Dilavər gəlsin. Çünki rəhmətlik Nofər Süleymanovu sevdirən o ifaydı. Dili Dilavər. Və o gəldiksə də mən rejissorumuzdan xahiş edəcəm. Dediyim ki, bu görüntülər gəlsin. Biləm ki, o tamaşaçıların da hər kəsin ürəyincə olacaq. Hazırıq? Gəlsin.
Allah korusun seni. Vallahi inan Allah'a hem kövrəldim, hem de elə bir ki bir anlıq bu ifa hara gedirdiysə rəhmətli Nəfər qardaşımdan çox toylarda olmuşuq, rayonlarda dansam bundan da həqiqət şəxsiyyət idi. Çox musiqisi aləmində yaxşı insanlar çox azdır. Xətrinizə dəyməsin, hər biriniz qardaşımızsınız, amma yaxşı insanlar çox azdır. Bir sən necədir? Bu gözü tox, ondan sonra belə sözünün ağası, yəni mərdli, kişili. Həqiqətən hər şeyin yerini bilər. Oturuşu, duruşu, tərbiyəsi, ay Allah, o insandan elə bilirəm dünyaya bir də gəlməyəcək. Bax, onun davamçısı, bax, bizim Rəvan qadın. Onun davamçısıdır. İnsan, insan gözünü yumanda elə bilir ki, Nofəl müəllimdir, ifa edir. Nofəl oğlu Ağcabədi rayonunun, Ağcabədi şəhərinin yetirməsi. Mən bilirəm ki, bu balamız gələcəkdə gözəl bir kitar ifaçısı olacaq, ha? Görürsən bu barmaqlar şirinliyi. Nofərin yolu başqa bir yoluydu ha. Nofər heç kəsə davam etmirdi. Məsələn, Rəmiş müəllim Allah qəni-qəni rəhmət eləsin. Elman Namazoğlu, Rəhman müəllim, kitar ifaçısı, nə bilim bir çox Ramil, bir çox kitar ifaçıları vardı. Siz özünüz daha yaxşı bilirsiniz. Amma Nofərin öz yolu, öz bir yolu var idi. Hamı da o yolu sevirdi, sesirdi. Qısa müddətdə 6 ildə 7 ildə öz ansamblından dünyanın hər bir yerini getdi, gəzdi, amma həyatda da neynəmə olur. Kəbzərdən görək nə demək istəyir? İnanmıram ki, mən inanmıram ki, Nofəl müəllimin elə bir insan olsun ki, Nofəl müəllim rəhmətə gedəndə o təəssüflənməsin. Hamımız kədərləndik, hamımız. İnsanı necə yandırdı. Təşəkkürümü bildirəm, sevgili hamımız. Buyur, Şəmsədin. Rəhmət eləsin. Namiq çox sağ olun. Doğmada dayın, dayın. Baş, baş, mən bu boyda müddətdə heç bilməmişəm ki, siz dayı bacaqlısınız. Bu zarafasız, Mən sənə sonsuz təşəkkürümü bildirəm. Vəlləsin. Doğrudan sonsuz təşəkkürünü bildirəm ki, məhz bugün Rəvanın ilk efir paylaşımı oldu, ilk efiri oldu. Mən ona görə sənə sonsuz təşəkkürünü bildirirəm, minnətdarım bildirirəm ki, yəni ürəklə, həvəslə sən bu şəraiti yaratdın bizim balamıza. Hər zaman, bu hər zaman da edəcəm. İnan ki, Allah canımıza dəyməsin. Allah canını sağ eləsin. Minnətdarım sənə, sonsuz təşəkkürünü yenə bildirirəm. Allah canını sağ eləsin. Bəyəmlər də sağ olsun, amma bu dostlar hamısı görsən. Rəvan balama da buradan sənətində uğurlar arzuluyuram. İnşallah Allahdan arzum odur ki, Rəvana elə bir atasının talihi kimi talih verməsin, amma şan şöhrət versin. Atasının şan şöhrətin qədər şan şöhrət versin Rəvana. İnşallah da əminəm ki, olacaqdır. Rəvan da söz veribdi əmsinə və bir neçə atasının dostlarına ki, yəni Azərbaycanda bir nömrəli kitara çalanlardan biri olacaq inşallah. Niyə də olmasın? Niyə də olmasın? Çünki gəncdə 10 yaşı var, bir söz var, deyir, ustad oğlu şagird olmaz. Bunun qanında axır. Bir yaşından düz rəhmətli Nofərin kitarasından qardaşım. 3 il vaxt vermişəm də ona. 3 il inşallah. Uğurlar arz edirəm. Bax, bu verişdən sonra Rəvan, səni bir çox kanallar çağıracaqlar. Çünki mən Instagramda da paylaşdım, YouTube-da bilirəm ki, hamıcı maraqlanacaq səndən. Çünki Nofəl həqiqətən sevilən bir sənətkarımızdır. Allah rəhmət eləsin Nofəl qardaşımıza. Sənə uğurlar arz edirəm. Buyur, əyləş və təşəkkürümü bildirirəm. Musiqiçi dostlarımız da var olun. Verişimizin sonunda yenə bizim Rəvan qardaşımızdan, qardaş oğlundan yenə ifalar dinləyəcəyik. Onu danışdıracağıq. İndi isə mən, dostlar, sənin ulduzun yarışmamızın artıq 14 yarışmamızın seçimi gedir. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Xeyir uğur olsun. Söz musiqi kimindir?
söz musiqisi kim dəzir? Demək, söz musiqi Ruslan Səfəroğlu, söz Vüsal İbrahimov. Oxumuşdu elə bir orada da, hə, yoxsa? Necə? Ruslanın səsi idi oradakı, yoxsa Ruslan? Hə, Ruslanın səsi. Ruslan bütün mahnılarında öz izini mütləq bıraxır. Ona görə Ruslana da buradan salamlayıram. Vüsal İbrahimov da salamlayıram. Çox sağ olsunlar, var olsunlar. Ruslanla Vüsal bir işləmir. O yaqın çoxdandan olan mahnıdır, hə? Yox, elə bir, valla bilmirəm, işləyirlər, işləmirlər. Çünki ayrı olar, iş biri ayrıdır. Hə, onu bilmirəm valla, amma hər ikisinə uğurlar, can sağlığı, uzun ömür arzulayım. Eksklüziv də Namiq müəllim sizin verilişdə ifa etdim. Xeyr, uğur olsun əzizim. Çox sağ olun. Bilirəm ki, inşallah uğurlu olacaq. Rusiyada nə tədbir edəcək? Cibi dolu gəlmişsən, boş. Yox, dolu gəlmişəm. Görmədi ya, gələndə bir şokoladdan mı, bir tortdan zaten bu işi istərsin. Deyin niyə, qoyun deyim niyə. Çünki mənə dediniz ki, tez gəlin, tez gəlin, saat 1-in yarısında, 2-nin yarısı, 1 saat tezdən gətirdiniz siz bura. Bir işə bizim ehtiyacımız yoxdur. Bizim Instagramımız gəlsin ekrana dostlar. Namiq Fəradoğlu, izləyə bilərsiniz. Bizim dostumuzun oğlu Rəvan Bala ilə bir şəkil paylaşdım. Görüm nə yazırlar. Görüm bizim bu balaca balamız üçün nə yazırlar. Eldar Qubalı Kitarifa, sizləyərək uğurlar arz edirlər. Talih, sağ ol, dəstəyən qardaş, kişi oğlansan, sadə sənətkarsan. Talih Hüseynli yazıb, muğam ifadçısı. Siyavuş Quruzadə, müğənni dostumuz yazıb, uğurlar olsun, həmişə sənət adamlarına diqqətin böyükdür. Usta Namiq müəllim var ol. Siyavuş Quruzadə, Sabir Əliyevin tələbəsi. Siyavuş Quruzadə. Ayan Kayazov, ürək qoyublar. Sonra Sevil yazıb, adaşın. Allah köməyiniz olsun. Yeganə Nur yazıb. Salam Namiq bəy. Rəvan Bala uğurlar arz edirəm. Şahin Bədəli yazıb. Uğurlar olsun. Allah yolunu açıq eləsin inşallah. Canım Nərmin. Nə deyilə, adlar yazırlar. Canım. Sağ olun Namiq müəllim. Allah... Elə bildim ki, Novər rəhmətliyin ifeydir. Necə oxşayır, atasının yolunu davam edir. Qızıldır barmaqları, uğur arası edirəm. Bəli, bu da gələcəyin qızıl barmağıdır inşallah. Nəzifə Qarayevə, çox sağ olun Namiq müəllim. İrandan Aşıq Səfər yazıb, ürək şəkil qoyub. Sadiq Göçəli yazıb, izləyirik. Allah qorusun balamızı. Nəzər, Allah Novər qardaşımıza rəhmət eləsin. Rəvana siz can sağlığı. Məşallah, nə qədər Namiq, bugün Sabab iş görmüşsün. Diyor, sabab niyə? Niyə sabab dostlar? Sabab niyə? Belə istedadlı, efirdə belə insanlar olmalıdır da. Valla. 10 yaşında əgər bu gözəl kitarı efirdirsə, niyə də olmasın efirdə? Sonra Sevinç Süleymanzadə, salam Namiq müəllim, sizi və Lidiyə TV-nin bütün əməkdaşlarına salamlayıram. Allah Nofər müəllimə rəhmət eləsin. Oğluna isə can sağlığı uzun yazın. Bu namusunu Afiq Qazaxdan yazın. Salam Namiq müəllim, rayondan qardaşımız da uğurlar arz edirəm. Nofər müəllim, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yazıblar, maşallah olsun. Yazın dostlar, oxuyacağım. Allah can sağlığı versin. Tev görüm, sənin kimə səbəki sözün zadın var əzim? Bax, indi Göyçaydan bizim qardaşımızın bübüsü bəyəxsə yapılmış ki, Nofər rəhmətli o vaxtı mənim toyumu edir, balamın toyunu edir, deyir, oğlumun toyunu edir və çox həm deyir, ağladıq, ifanı dinlədi, deyir, çox kövrəldi. Təbii ki, kövrələr də insan, bir cavan neçə yaş vardır rəhmətliyin? 47 yaş belə götürən nə yaşdır ki? Allah səni qorusun. Çox sağ olun, Namiq mənim, çox sağ olun. Şəmsəddin əmiyyə də təşəkkür edirəm, çox sağ olsun, var olsun. Dəstək oldu mənə, Allah ömür versin, can sağlığı versin. İndi Şəmsəddin əmin deyir ki, verişin irələnin dəqiqələndə deyir, Namiq, sən və mən Rəvanla deyir, mən müşahidə edirəm, Kingiz birəm, biraz xəsiyyəti tüntürdə çox ağırdır, bir nəfərin oxumağına qanı olmur. Kingiz də deyir, mən müşahidə edirəm, qoxuyum, başlıqda, canlı bir ifa olacaq, dinləyir onda. İnşallah. Lalə Nağıyeva, buyurun. Mikrofonu verin, zəhmət olmasa, o birisi mikrofonu da verin, görə, sizə mən nə sual verim, mən başım çıxıb, mən kosmetologa getmirəm, kosmetologa gedən kişilərdən də deyiləm, indi deyək görək, ha dostlar, nə sual verim, aydın, bəlkə sənə nəsə sualın var, və yaxud Sevil nəsə sualın var, əzim, xanımın, şairə xanımın. Özü danışsın, ondan sonra biz suallarımızı verəcəyik inşallah. Buyurun. Bugün küçüğündə siz deyirsiniz kişilər, amma kişilərdə də daha çox müraciət olunur kosmetologa, doğrudan da elədir. Mənim ehtiyacım var. Yox, maşallahsı olsun ki, yox. Yox, verişimdə sən deyəsən demə. Kişi niyə gəlmədi kosmetologa? Yox, indi olur da indi. Nə, mən sözün nə, qaşını aldırırlar? Yox. Yoxsa qulağına sırqa, nəyə gəlir? Lazerə gəlirlər. Ha? Ləkələr? Ləkələr üçün gəlirlər, qırışlar üçün gəlirlər. Yox, bilim, ben bilmirəm axı. Yox, yox, gələn var, amma ki, bugünkü gündə kişilər deyil bizim mövzumuz, qadınlardır. Çünki qadınlar daha çox müraciət edir. Bəli, ən çox da məndə permanent mikrobleedingdir. Yəni, bugünkü gündə qadınların problemi olan qaş... Bir xanım dostum var, mənə deyir ki, subay oğlanım dostumdur, mənə deyir ki,
biraz saqqal saxlamışam burada. Birdən deyir ki, get buraların şeylə, nədir? Lazeri. Deyirəm, dəl olmusan, sənin başın xarab olub bala. Deyir, yox, nə var ki? Get buraları tut. Deyirəm, bala, sən mən qədəbəyliyəm, mən dağ adamıyam, bala. Dağ adamı lazer. Bu bir şeylər bizdə yoxdur. Biz təbii, təbii. Şun üzü rezvayla qalxar. Sizləri qorusun. Rezvayla qalxar, ürüşlə qalxar. Yoxsa gedim mən buralarımı lazer elətdirəcəm. Bu incəlik bərbəzək qadın üçündür. Bəli, İş və qəmzə naz kişiyə yaraşmaz. Yaltaqlanıb əyaqlara sürünmək. Əqidəsi düz kişiyə yaraşmaz. Ariflər əyləşib bu sağ, bu da sol. Xoşuna gəlmirsənsə, o sən o da yol. Hər kim olursansa, ol birindən ol. 99 üç kişiyə yaraşmaz. Axır sücayəti gətirdin dilə, qəlbindən keçəni açıqdır, lələ. Çox sözü üzünə çəkmirəm hələ. İki başlı söz kişiyə yaraşmaz. Kişi ara qurtan meymundan biraz fərqli olmalıdır. Nə kosmet olur? Kişi yox, xanımlar müraciət eləsin. Buyur, söz sizdə. Biz bu günləri xanımlardan danışacağıq. Yəni, bugünkü problemi... Efir boyda əlaqə nömrələriniz gedir, müraciət edə bilərlər sizə. Buyur. Çox sağ olun. Yəni, ən çox da bizdə qaş problemləri yaşanır. Yəni, bütün qadınlarımızın qaş problemləri... Çevrin qaşı necədir? Yaxşıdır məncə. Əladır. Amma əgər gəzdirmək lazımdır, ha, biraz? Yox, ehtiyac yoxdur, yaxşıdır. Olar. Yəni ki, bizdə... Yəni, siz bilmirsiniz, qadınlarımız tük effekti deyilir, mikrobleeding çin effekti var. Yəni, əgər müraciət edə bilərsinizsə, yəni, suallarınız varsa, buyurun. Yəni, mikrobleeding bugünkü gündə, yəni, tük effekti. Yəni, incə işlənilir, tük effekti verilir dəriyə. Lalə xanım, yəni ki, o olan işlənilən qaşın üstündən yenidən tük effekti vermək olur yoxsa yox? Belə deyə, olur. Siz belə danışın ki, qosu kameramanla çəkə bilsin. Yarım profil düşürsün. Tam düşün də. Deməli, işlənilən qaşda, əgər tatı olunubsa qaş mütləq silinməlidir. Yəni, bizdə lazer aparatı ilə silinir və bəzən də bir-iki prosedura silinir olar. Amma sonra təzdən tük effekti verilir mikrobleeding. Mikrobleeding ilk birinci qat dəri tipinə çəkilir və heç bir cızıq, çapıq olmur. Yəni, ən çox da xanımlarda narahatçılıq odur ki, qaşlar tökülürmü, tüklər tökülürmü, çapıq qalırmı? Yox, profesional ustad olandan sonra heç bir tökülmə olmur, heç bir çapıq izi qalmır. Bəzən hətta yerini çərtəndə belə bəzən gəlib deyirlər ki, yerinə qaş çıxdı belə. Yəni ki, o tük effekti odur. Amma ten effekti var, o da ki, pudralama ten effekti deyirlər, o da permamentdir. Permanent haradasa qaşa karandaş çəkirsə o effekti verir. Yəni xanımlarımız daha çox bilirlər. Yəni məkanınız harada yerləşir? Bahar tibb mərkəzi. Orada çalışırsınız. Bəli. Gəlmək üçün, yazılmaq üçün 055 268 26 63 nömrəsinə müraciət edə bilərsiniz Lalə Nağıyeva. Bəs jurnalist kimi necə fəaliyyətiniz? Jurnalist biz qələminiz belədir. Mübariz İbrahimov adına Vətənpərvərlər Cəmiyyətində çalışıram. Orada şəhadət zirvəsində şəhidlər jurnalımız, bir də tarix yazanlar, qazilər haqqında jurnalımız bugünkü gündə, yəni biz onlara çox borcluyuq. Yəni yenə də bu efirdən də bütün şəhid ailələrinə başsağlığı diləyirəm. Onlar təkcə Azərbaycan onların deyil, yəni bütün Azərbaycan xalqının şəhidləridir. Onlar qarşısında baş əyirir. Şəhid hamımızın şəhidi də təbii ki, olan hər bir ruh qarşısında baş əyirir şəhidlərimizin. Yəni bizim də borcumuzdur. Mən də öz öhdəliyimə götürən, yəni bacardığım qədər bütün şəhidləri öz jurnalımızda, qazilərimizi bəli, şıxlandıracağıq, tanıtmaqdır. Borcumuzdur, bir mənalı olaraq. Bəli. Borcumuzdur bugünkü gündə. Çünki onlar bir tarix yazdılar. Bugünkü gündə Azərbaycan tarixini bizim şəhidlər, başda İlham Əliyev cənab prezidentimiz olmaqla və qazilərimiz bugünkü Türk ordusu, Azərbaycan ordusu yazdı tariximizi. Xanım, öz işinizlə danışaq. Allah bizim Ali Baş Komandanımızı qorusun. Bəli. Və bizim türklər qardaşımız da Azərbaycanın və şəhadətli ordusu. Bizim heç bir orduya, heç kəsə ehtiyacımız yoxdur. Şükürlər olsun Allaha, bizim öz ordumuz və türklər də bizim qardaşımızdır. Hər zaman yanımızdadır, bizə dəstəkləyirlər. Türkün türkdən başqa heç kim yoxdur. Allah şəhidlərimizə rəhmət eləsin, bu qədər. Mən istərdim ki, Aydaşqa, buyur əzim, Aydan Cabbarlı. Dinləyək sizi, sizdən gözəl bir ifa dinləyək. Oxuyasın yoxsa skrip qaynı? Tekərəyən anı? Yox, bir, amma halal olsun. Bil, niyə? Mənim verişimə mini yufqa ilə gəlmək olmaz. Yox, vabşı, yox, ümumiyyətcə. Yəni, buradan efirdən deyirəm ki, o birdən gəlirlər, baxıram ki, bir, yox. Gedin, yaydır, başa düşürəm.
Dünə çıxmışam şəhərə, baxıram, artıq millət deyir, mən deyəsən qışda qalmışam, mən də biraz qalın geyinmişəm. Gördüm, cəmat çox. Amma birdən-birə bu boyda da dostlar, birdən-birə də nə olar? Biraz bir qarış uzun geyinsəz daha yaxşı olar. Xanım nə qədər qapalı geyinsə o qədər ədəblərkən, ədəb ərkanımız var, böyüklər baxır bizə, oruçluq aydı, biz Azərbaycanlıyıq, Ramazan aydı. O baxımdan biraz qapalı geyinsək necə olar? Əsas daxil qapalı olsun. Yox, yox, elə daxil də qapalı olmalıdır çöldə. Bir xəbər portalların birində yazıblar ki, Müğənnə Aslan Hüseynov vəfat edib. İndi bilmərəm, Bakı, bak, qəza keçirib, indi düz deyil bilmirəm, amma Aslan yaxşı... Yaxşı bir insandır, bilmirəm. Hələ dəqiq... Haradan? Anasının yedisindən gələrkən deyir, qəzaya düşüb. Bəmirəm. İndi rəsmi bilmirəm, xəbərlərdən oxumadım, amma bizim prodüser Sənanın mənə ötürdüyü bir məlumatdır. Saytlardan. İndi ölübsə Allah rəhmət eləsin, amma yaxşı insan idi. Yaxşı, heç kəsin işi olan bir insan deyil. Sakit, çox sakit insandı. Allah rəhmət etsin. Mən təşəkkürlərimi... Rəhmətə gedibsə. Bəli, mən təşəkkürlər edim. Sonra bizim şairəmizə söz verəcəyik. O hazırlaşsın, görək. Və gözəl bir şeir dinləyək. Kim istəyirsiniz, o ifəyirləsin. Heç bir problem yoxdur. Həzin bir musiqi ilə. Bəli. Sənan, haradadır bizim təşəkkür etməyimiz üçün? Buradadır. Təşəkkürüm İlqar Alışovadır, dostlar. Dəmir yol xəstəxanasında çalışır. Mədə bağırsaq həkimidir. Təşəkkür edirəm ona. Sizin də əgər səhətinizdə problem varsa, müraciət edə bilərsiniz. 050-250-15-16 012-499-49-99 nömrəsində müraciət edirəm. Çox peşəkar bir həkimimizdir, cərrahımızdır. Və orada şöbə müdürdür həmən o xəstəxanada. 28-də yerləşən Dəmir yol xəstəxanasına söhbət gedir. Allah can sağlığı versin. Digər təşəkkürüm Doktor Seyfəddin Əsədədir. Dünyada miqrer xəstəliyin müalicəsi Seyfəddin Əsəddədir. Bu da təbii üsullarla müalicə edir. Zəli ilə, qurbağa ilə, ondan sonra canım isə arı ilə. Efir boyu əlaqə nümrələri gedir. 070-236-11-11, 050-635-04-22 nümrəsinə müraciət edə bilərsiniz. Digər təşəkkürüm isə loğmanımız Natiq Mirzəliyevədir. Bel yırtığı deyilən bir xəstəlik var. Bel qiricası, ürək damar tutulmasında, onda təbii üsullarla ürək damar tutulmasının deyil, müalicəsi məndə var. Təbii üsullarla, hansı ki, özünə məxsus olan bitkilər var, çiçəklər var, məlhəmlər var. Verişimizdə dəfələrcə olub və deyir ki, mən dediyim müalicəni axıra qədər etsəz, heç bir problem ola bilməz. Amma 2 gün, 3 gün etmək yox, axıracaq. 070-335-90-15, 050-398-4037 nümrəsindən müraciət edə bilərsiniz bizim loğmanımız Natiq Mirzəliyevə. Digər verişimizin ilə baş sponsoru mənim rəhbərim altında olan Köklə Sazı Saz Evidir. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsə, Dostluq Künətətinin yanına gələ bilərsiniz. Dostluq Künətətinin yanında Köklə Saz Evində sazların satışı da var, təmiri də var. Özümüz öyrədirik, özümüz defil məkanına çıxardırıq. Buyurun, söz sizdədir. Bizim şairəmiz Nuriyə xanım. Tamaşaçıları salamlayın ondan, sonra şeiri buna deyərsiniz. Mən də xalqımı salamlayıram. Ramazan bayramı münasibəti ilə bütün müsəlman dünyasını təbrik edirəm. Ramazan günləridir, hələ bayram deyil. Bayram ayın bütün günləri bizim üçün. Oruç tutanların Allah oruçlarını qəbul eləsin. Sülh olsun, əmnamanlıq olsun. Hamınızı salamlayıram. Xoş gəlmişsiniz. Keçən dəfə o qədər gözəl şeylər dediniz ki, inan Allah. Sizdən digər bizim bir... şairimiz də var idi. Hə, onu da salamlayıram. Amma tamaşaçılar mənə deyir ki, Namıq müəllim, bu xanım çox gözəl şeydi. O xanım çox gözəl şeydi. Onu bir də dəvət edin. Bilməm, sizin fanatlarınız idi, qohumlar idi, tanışlar idi, kim idi bilmirəm. Əsas odur, xoş sözlər çox dedilər. Ona görə də bugün təkrarən prodüserə tapşırdım ki, bizim Nuriyə xanımı dəvət edək. Və xanım, xatın bir xanımsız. Allah qorusun sizi, buyurun. Tənhalıqla tək qalanda, səssizliyə qərq olanda, sükutunu pozmaq üçün adımı yaz ürəyinə, qıyma məni dəftərinə, qələminə, adımı yaz ürəyinə. Güllü çiçək baxçasına girsən sən, öz gülümü tapmışam mən desən sən, qoxusunu, ətrini əgər duymaq istəsən, əyilib, qoparıb, onu dərmək istəsən, adını yaz ürəyinə, qıyma onu dəftərinə, qələminə,
adını yaz ürəyinə. Sözlərimi yazıram mən, bilirəm. Demirəm ki, uzaqlaşma, mənlə qal. Nuriyəyəm, sözlərimdən keçmirəm. Mənə bəsdir, sındırdığın qəlbim al. Adımı yaz ürəyinə, qıyma məni dəftərinə, qələminə. Adımı yaz ürəyinə, adımı yaz ürəyinə. Bir şey də dinləyək, növbət şey də dinləyək sizdən. Adını yaz ürəyimə, yaz, ancaq ürəyinə yaz, kağıza yox, ürəyinə yaz ki, qorda qalsın əbədi. Deyir, ay Bəhmanın eşkin ilki, təhcə sənsən qəlbimdəki, səndən başqa kim bilir ki, çarəsi var ürəyimin. Ağrın alım, ay nazlı yar, Bəhman sənsiz taxmır qərar, ay zalım, ikimizdə bir ürək var, yarı məndə. Yarı səndə. Buyurun, sizdən bir şey də dinləyək. Nə olar, üzünü çevirib getmə. İşıqlı dünyamı qaranlıq etmə. Qəlbimiz sevgidən laləzarlıqdır. O laləzarlığı tikanlıq etmə. Getsən, geri dönə bilməyəcəksən. Amma sən dönmək istəyəcəksən. Qəlbimdə əkdiyin tikanlıqlarda ağlayıb sızlayıb didiləcəksən. Demə ki, dönmərəm, gəlmərəm sənə. Axı səndə mənim əmanətim var. Demə ki, sevgilim demərəm sənə. Onda səndə mənim qəbahətim var. Dedim axı səndə əmanətim var. Gedərkən apardın, gələndə gətir. Tikanlıq etdiyin ürəyim ki var, onu çəmənli edib lalələr bitir. Onu çəmənli edib lalələr bitir. Nuriyə xanım Abdülkərimova, təşəkkürümü bildirəm sizlərə. O qədər zəhlər var ki, dostlar, inan Allaha, tam səmimi deyirəm, Rusiyadan atanın dostları bir çoxu zəh vurublar. Rəvandan söhbət gedir, Rəvan bizim Novfəloğlundan. İrandan insanlar var ki, bir çox insan, Azərbaycanımızın bir çox yerindən, hamı sənə uğurlar arz edir, hamı səni burada görməyinə çox sevinirlər. Hamı ulu tanrıdan, atana rəhmət edirlər. Allah səni qorusun. İnşallah reklamlara çıxaq. Reklamlardan sonra bizim Aydan qızımız da buradadır. Onu da rəqsini dinləyəcəyik. Aydan bir aydan ki, bəli. Tanrım Azərbaycanımızı qorusun inşallah. Reklamlar dostlar. Gastroenterolog, invaziv endoskopist, hepatolog doktor İlgar Alışov yeni təmirdən çıxan endoskopik şöbəsində müayinələri davam etdirir. Mədə bağırsaq xəstəliklərinə məşğul olub, öt kisəsi, qaraciyər və düz bağırsaqda olan babasil xəstəliklərinə baxırıq. Burada ağrısız şəkildə ən son texnoloji nailiyyətlər vasitəsilə mədə və bağırsaq sistemi ağrısız nəzarətdən keçirilir. Biz kiçik yaşından tutmuş, uşaqlardan tutmuş, tam yaşlı insanlara qədər tam olaraq baxırıq. Şöbədə hepatit B və C, öddaş xəstəlikləri, ən çox yayılmış babasil xəstəliyi 90% konservativ üsulla, yəni əməliyyatsız müalicə olunur. Səhətinizdə yaranan bu kimi problemləri həll etmək üçün Bakı Dəmir Yolu Xəstəxanasını üst tutun. Sizə sağlam bədəndə sağlam ruh arzu edirik.
Daydam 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 day. Nədir bunun adı? Spalino. Aydan balam, sən Qəbələdən gəlmisən Bakıya, xoş gəlmisən, onu bildim. Bakıda doğulmuşsan, bu neydi oğlum bu? Mən gözlüyordum ki, sən orada bir bizə milli bir rəqs oynasan, uzun dərzan oynasan, amma sən ya və yaxud da bir tərəkəm oynasan. Amma bu da lazım, yeni. Bəli, onu inşallah gələn efirlərdə oynayaram. Aydan İbrahimli, İlhamlı. İlhamlı kim idi bu? İlhamlı mənim babamın adıdır. Həb, görsən. Bizim Sənun Ulduzun 12 yarışmamızın iştirakçısı olub və diplomantı olub. Artıq bu da sözünü deyirdi. İndi də deyir ki, Nağıq müəllim, mən tələbələrim var. Keçən əvvəldə tələbələrlə gəlmişdi. Var, öyrədirsən? Əlbəttə ki. Yaxşı, buyur tamam. Rəqs hazırlayırıq. Buyur tamaşaçılar, salamlar səndən. Mən də tamaşaçılarımı salamlayıram. Sizə dərin minnətdarlığımı bildirirəm mənə çağırdığınız üçün. Bu qədər. Sən gərək mən elə bir həmişə deyirdin ki, mən birinci danışıb sonra oynayım. Oynanda adam yorulur. Ona görə gözəl qızımız. Uğurlar sənə. Uğurlar sənə əzizim. Uğurlar. İndi mən istərdim ki, nə istəyirəm? Allahdan uzun ömür, can sağlığı hər birimiz. Allah Tanrım Azərbaycanımızı qorusun, Azərbaycan əskərini qorusun, qazilərimizə Allah can sağlığı versin. İndi mən istəyirəm ki, Şəmsəddin, gəl və stol ver bizim bu igidə Rəvan balamıza. Rəvan balamız deyir ki, o vaxtı atan rəhmətli ilə də biz bir çox verişlərdə olanda Baş Sahtel YouTube-da var, if etmişik, qalıb arxivdə. Allah sənə can sağlığı versin, sənə yüzül. Şəmsəddin dostumuz da bir gözəl səsindən. Laçın, Kəlbəcər Şəmsəddin. Laçın, Laçın. Dağlar oğlu görək bir. İki dağlar oğlu. Amma bizim əsas rəhbərimiz, ansambl rəhbəri Rəvan Nofəl oğludur. Buyur. Ürək sizə ürək verdim.
sevgi dolu baxışımı görməyənə sevgi verdim. Bilmədim ki, sevgi yoxmuş, o sevginin adı varmış.
Təşəkkür Rəvan. Şəmsəddin də kövrəldi. Şəmsəddin bir necə dəfə gözü doldu. Amma nə eləmək olar da, həyatdır. Allahın qurban olma Allahın. Allahın işi necə deyim, qarışmaq olmaz. Yaranmış var, ölmüş var. Allah o dünyasını versin. Hər birimizin Allah axirətini xeyir eləsin. Rəvan balamıza da uğurlar arz edək. Hə, Şəmsəddin? Amin, amin inşallah. Namiq, bilirsən, bu göz yaşları istər-istəməz adamın özündən asılı deyil. Bu həmi kədər göz yaşıdır, həmi sevinç göz yaşıdır. Ona görə ki, yəni o cürə bir insanı itirdik. Bizim hamımızın, bizim nəslin kökün bir əvəz olunmaz, təkrar olunmaz bir insanı itirdik. Sənəti qoyuram qırağa, sənətkar kimi qoyuram qırağa. Yəni, insan kimi, bəli, çox dəyərli. Bəli, insan kimi, qohum kimi, dayı kimi bizim üçün çox bir ağır itki oldu. Və o səbəbdən köyrəldim və o səbəbdən köyrəldim ki, bir də Rəvan balamız bugün artıq atasının kitarası əlində sənəti davam edir, meydandadır, inşallah inkişadımlarıdır, öpürəm Rəvanı və Namiq, mən bir dənə bir şey demək istəyirəm, bir söz demək istəyirəm. Bugün, yəni mənim inşallah fikirlərim var ki, ardıcıl efirlərə bir yerdə Rəvanla çıxaq inşallah daha da tanıdaq, daha da tanınsın, atasının yolunu davam edəsin. Əslində, əziz tamaşaçılar, bugün Şəmsəddin dostumuz, heç bilmirdim, xəbərim yox idi gəlməyində, tam səmi deyirəm. Bugünkü bu verişi bura gəlməyində bizim o Göyçəli balası, adı nədir? Elmir qardaşımız. Elmir qardaşımızın gərək təmizi deyəsən də. Elmir mənə keçən və ifasını atmış, dedim, çox mükəmməl. Dedim, onu çıxardıq. Efra bu da dedi ki, yox, Namiq mənim, biraz gözləyin, qoy bir balaca ifasını. Bugün də səni də gördüm burada, mən bilmirdim üçün qohum olmağınızı. Şəmsəddin dedi ki, yox, qıraqda mən baxacam, dedim, yox, gəl orada əyləş, sən də bir bacı oğlunun bir ifasına, dayı oğlunun bir ifasını dinlə. Elə həm də bacım oğlu. Həm də bacım. Allah səni qorusun. Uğurlar arzu edək. Dəstək olmaq lazımdır bu uşaq. İnşallah, inşallah sizlərin sayəsində dəstək olacaq. Elmir, sənə təşəkkürümü bildirirəm. Çox əcəsəksən, həqiq mənə. Mənim daimin digər dostları var burada. Əli dostu buradadır. Əli qardaşımız var olsun. Azər qardaşımız buradadır, dostu buradadır. Hamısını öpürəm, bağrıma basıram. Bugün öz qardaşı balalarına dəstək olublar burada, bugün dəstək gəliblər. Mən qarşılarında baş əyirəm, minnətdarımı bildirəm, təşəkkürümü bildirəm. Elmir, xüsusən sənə təşəkkürümü bildirəm. Tələsdin, amma yaxşı elədin tələsdin. Yox, əladır qardaş, yax. O bilir nə inirsə. O bilir ki, Namiq müəllimin verişində bütün bir dəqiqə hara geçsən, hər kəs gün orta vaxtı Namiq Fəradoğlunun verişinə baxlar. Niyə? Namiq qırmızı sözüzə deyən oğlandır. Bilir ki, düzünə, belə gənclərə, istedadlı insanlara hər zaman bizim kanalda. Bu bilir ki, Lider TV gəlir. Lider TV digər kanalların hamısı bizim üçün əzizdir. Kanallar söhbət yox, hamısı qardaş kanaldır. Türkiyə ki, bizdə 1000 kanal yoxdur. Amma bizim kanalda qalmaqal yoxdur. Rəhbərin göz, burada ancaq sənət, gəl sənətdən danış, dövrət, bizim siyasət adamı siyasi verişlərdən danışır, aşıqdırsa verişdən danışsın, istedaddan danışsın, bizim o, amma bəzi özün də bilirsən da, verişlər var, çıxırsan ora, indi axşam mən özüm bir verişdə qonağam, axşam indi bir verişdəyim, axşam mən zarun verişindəyim, indi bilirəm ki, gedəndə yenə zarun aləmi qatacaq bir-birinə, kezənə və çıxmışam verişinə, deyir ki, orada Namiq toya 500 aldı, gəlmədi. Kimsə kontakta belə yazıb, ha, balam, mən heç 500 manatı tuvaya gedirəm ki, mən yazıq heç 500 manatı görmüşəm ki. Yəni, bəzi verişlər var, bu da şov göstərirlər, şovda, amma bizim verişdə şov yoxdur, bizim verişimizdə sənət var. Ancaq, gəl sənətini göstər, get. İndi təbii ki, o verişi də sevənlər çoxdur, mən demirəm ki, Sarın verişi çox baxılan verişdir, nə bilim, bu salədir, ATV-də verişlər var, hamısı baxırlar, söhbət yox. Amma bizim verişin formatı ondan ibarətdir ki, istedadın varsa, tamaşaçılara negativ yox, xoş ovqat çalışırıq, bəxş edək, bunu da bacardıq bugün, Rəvan balamızın sayəsində. Namiq, mən Rəvanın anasının adından, qardaşının adından. Sağ olsun, Allah canı sağ olsun. Sənə təşəkkürümü bildirirəm, qardaş. Borcumuzdur. Sabah da verişimizdə. Allah canını sağ eləsin. Sabah da yenə o dili dili dilavəri iyi verir. İnşallah, daha Namiq həmin söz verdi. Sabah da gələcək. Öpürəm sənə, çox sağ ol. Sənə də uzun ömür, verilişinə də uzun ömür, can sağ ol. Öpürəm, təşəkkür dostlar. Reklamların vaxtıdır. Reklamdan sonra burada. Migren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Migren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gicə formasında, həm alın formasında, həm
burun formasında var. Auralı aurasız migren var. Dediğim için migrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir. Özünü müxtəlif formalarda göstərir. İstər düyünlü zob, difuz, toksiki zob və yaxud da ki tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ zob xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir. Təbii sularla müalicə möhtəşəmdir. Ürək, damar sistemi xəstəkləri, əsəb xəstəkləri, bütün növ xəstəklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii sularla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa.
maşallah. Sana balaca ürəyinə qurban. Allah sağlasın. Dostlar, Turdana xanım var, müğənnidir, qazaxlıdır. Turdana xanım da uğurlar arz edir sənə. Sən Allah can sağlığı versin. Allah qorusun. Gördünüz, maşallah olsun. Apardı Seyirlər Sarayını oxudu. Sonra ifə elədi, sonra muğam, orada improvizasiyalar maşallah olsun. Gələcəyin ürək var. Əsas o ürək var, ha? Elçin. Elçin, sən bir gözəl bir kitar ifası kimi nə deyirsən? Bəli. O çök üstə bitər. Qanındadır, genindədir. Yəni onun aslan balası aslan olar da. Bəli. Eşq olsun, uğurlar arz edirəm əzizim sənə. Əziz dostlar, yenə bir daha xatırladım ki, bu bizim 10 yaşında bu Rəvan balamız 12 olmuş. 3 ildən sonra səni evləndirmək olar. Mən elə biləm onu, ha? Var, gözaltı var. Gözaltım var. Sevdiyin zat var. Qulağıma deyin, heç kəs bilmir. Hələ yox. İnşallah olar. Olar sən. Allah saxlasın. Bir 3 ildən sonra bəli, Şəmsədin qardaşımız düzdür. 3 ildən sonra bu 15 yaşında həmmənə bir arvad alarıq, evləndirərik. Var? Var. İnşallah və bu toylara elşənliklərinə də gedər, uğurlar arz edirəm. Uğurlar. Ürəyim var. Var ol və musiqiçi dostlarımız var olun hər biriniz. Elçin qardaşımız kitarada. Fariz qardaşımız sintezdə. Asif nağarada və Bəhruz dostumuz var olun. Hər birinizə təşəkkürümü bildirirəm. Səs rejissorumuz da Elçin var olsun. Bizim Binəqədini keçmiş icra başçısı mənim dəyərli dostum Şir Məhəmməd müəllim oruç da Allah qəbul eləsin. Deyir ki, bütün oruç tutanlar Allah orucunu qəbul eləsin. İzləyirəm deyir, zövq qaldım. Necə deyir, kövrəldik ifasına. Bugün bizim əməkdar artistimiz, gözəl sənətkar dostumuz, bizim verişimizin hər zaman xanım xatın bir münsibi var. O kimdir? Rəhlə xanım Bəndəliyeva. Rəhlə xanım Bəndəliyeva, təbrik edirik. Doğum günüdür. Rəhlə xanım, sizi təbrik edirəm. Ad gününüz mübarək olsun. Gözəl xanımsınız, gözəl abırlı, ismətli bir xanımsınız. Çox, çox, çox. Ona görə də mən sizi çox sevirəm, çox istəyirəm. Ad gününüz mübarək olsun. Nəvə nəticə toy görəsiniz inşallah. Allah sizlərə can sağlığı versin. Söz bizim kosmetologumuz Lalə Nağıyevdədir. Buyurun. Nə sualınız var? Nağıyev var. Lalə deyil adınız? Bəli, bəli. Lalələr, hə? Bəli, Lalə. Yazın ortasında Gəncə çölündən çıxdır səmənə düzə lalələr, düzə lalələr, lalələr. Oxuya bilirsiniz? Səsiniz var? Yox, oxuya bilmirəm. Adını mahnı oxuya bilmirsiniz? Mahnı oxumuram, amma şeir deyə bilərəm. De görün, bilmən. Olar, amma şeir deyə bilərəm. Ver görün. Adı varmış. Xanımın repertuarında. Nuriyə Abdülkərimovanın şeirini deyir. Buyur. Ürəyim sən dedim mənə. Bilmədim ki, ürəyin yoxmuş sənin. Ürəyim də sən dedim mənə. Bilmədim ki, ürəyin dolmuş sənin. Hara baxsam sən varsan dedin mənə. Sevgi tutub gözlərimi. İnandım mən də. Bilmədim ki, baxmağa gözlərin yoxmuş sənin. Sevgimi görmək üçün gözlərin də kör olmuş sənin. Bəli, kör imiş də, görmümüş. Mən ürəksizə ürək verdim. Sevgi dolu baxışımı görməyənə sevgi verdim. Bilmədim ki, sevgi yoxmuş. Bu sevginin adı varmış. Bəh, nə imiş adı? Hanım, sevginin adı nə imiş? Sevginin adı ilə sevgidir. Ürəkdir, qəlbdir. Var olun. Ürəyinizə sağlıq. İlk dəfə efirdə bir şeir. Sizə çox təşəkkür eləyirəm mən. Çox sağ olun. Nəsə sual verin. Allah sizə ömür versin. Sağ olun. Çox sağ olun Namik müəllim. Mən də sizə təşəkkürümü bildirirəm. Və xanıma da təşəkkür eləyirəm. Çox gözəl şeirləri var. Hələ buradan baxıram şeirlərinə. Çox bəyənirəm. Bu efirdən gələnlərə də, buradan mən izləyənlərə də. Yazırlar, sizə tamaşaçılar sual verir. Bəli, yazırlar. Hal-hazırda reklamlar arası görürəm ki, yazırlar yəni efirdən. Efirdən gələnlərə müraciət edənlər. Suallar yox, təşəkkür edirlər. Sizə təşəkkür edirlər. Yəni burada Nofəl müəllimin Allah rəhmət eləsin, yəni balasına çox sağ ol deyirlər və böyük bala olsun deyirlər. Mənə hal-hazırda nə qədər zənglər oldu hal-hazırda. Bugün reyting Rəvanadır. Bəli, Rəvan. Bugün verişin ürəyi kimdir? Rəvan, Rəvan bala. Pis yaşamırsan, ha Rəvan. Mənim də oğlumun adı Rəvandı, onu deyim. Rəvan, pis yaşamırsan, ha. Çox sağ olun. Kameramanlarda xaric. Allah sizlərə ömür verir. Bir böyründə bir ayda. Bir ayda. Arzu susmusan? Arzu susmusan? Arzu susmusan? Arzu tut, arzuna satasan da inşallah. Bir böyründə bir aydan, bir böyründə bir aydan. İnşallah. Ha Şəmsəddin? Tutub da, inşallah arzu tutub, özdə arzusunu deyib də mənə. Nədir arzusu?
Deyir ki, mən elə bil ki, tez evlənəcəm. Ondan sonra uşağım çox olacaqdı. Ay, Allah haqqı deyib. Deməmsən? Deyib. İnşallah. Bir də ən əsas böyük arzusu odur ki, atasının sənətini davam eləsin. İnşallah da eləyəcəkdir. Səni kimi əmsi, məni kimi əmsinin i̇nşallah. Sayəsində, inşallah, atasının dostlarının sayəsində, inşallah, bax, böyük bir sənətkar olacaq. Öpürəm. Bax, bir Aydan yanındadır, Aydan Sabarlı, gözəl skripka ifaçıdır. Bir Aydan iki də gözəl rəqqasıdır. Elə məncə sən gərək bir Aydan xanımı bir improvizə seyirləsən, bir mahnı yazı if edəsən. Şəmsəddin qardaşımız oxuya, mən də orada if edək. Bu Aydan da rəqs edə. Ha, yaxşı ideyadır. Yaxşı. Buyurun, söz sizdədəsin. Namik müəllim, yəni bu efirdən bizi izləyənlər, yəni məni izləyənlər, əgər müraciət eləyərsə, bizim xüsusi endirimlərimiz olacaq, yəni yararlana bilərlər, nömrələrim efirdə var, müraciət eləyə bilərlər. Bir də xanımın sualı var idi deyəsən mənə, buyurun. Mikrofonu buyur. Nə sualdır? Demək, mən öyrənmək istəyirəm ki, çünki mənə yazdılar ki, xanımdan soruş ona görə. Yəni ki, orada rəng, necə rəng dəyişilir, yəni ki, qızartı, ümumiyyətən belə... Bizdə təbii bitkilərdən hazırlanmış boyalardan istifadə olunur. Yəni qaşlarda bəzən problem yaradırlar. Qızartı, göyərti olur mu, olmur mu? Xeyr, olmur. Yəni bizdə professional şəkildə işlənilir və qızartı, göyərti olmur. Boyalarımız ağrı, ağrı necə? Ağrı. Ağrı o çeydicilərimizdən yəni istifadə olunur. Ağrı o qədər də ağrı olmur. Mikroblading də işləyəndə o qədər də ağrı vermir. Yox. Çeydicilərdən istifadə olunur. Ona görə prosesi də qalıcılıq müddəti də bayaq sual verdiniz. Yəni qalıcılıq müddəti dəri tipinə əsaslı olaraq, yəni efirdən də deyirəm, hər bir insan dəri tipinə uyğun olaraq 8 aydan 18 aya qədərdir. Yəni olunur 1 aydan sonra korreksiya olunur. Korreksiyadan sonra tam olaraq bilinir ki, bu dərinin tutma effekti nə qədərdir. Bir də yağlı dərilərdə tutma çox az olur. Yağlı dərilərdə çox tez gedir. Yəni qaşda işləm daha çox tez gedir. Əsas quru, həddən artıq quru dərilərdə də çox gedir. Ancaq ən çox normal dərilərdə daha yaxşı qalır. Bir yaşlı dərilərdə. Yəni ən əsası 8-18 ay qalıcılıq müddəti. Təşəkkür xanım. Təşəkkür. Buyurun, efir boyu əlaqə nömrəniz gedir. Təbii ki, təşəkkür eləyirəm. Efirdir, sağ olun. Hə, efirdir. İndi çox bizim verişimizin adı xoş ovqatdır. Təbii ki, olur qonaqlarımız da olur, hər sahədən olur. Təşəkkür rəngərin. Eləyirəm sizə də hər bir. Efir boyu əlaqə nömrəniz gedir. 055 268 26 63 nömrəsinə zəng vura bilərsiniz. Nə sualınız varsa WhatsApp da var da yəqin. Yaza bilərsiniz sualınızı. Müraciət edə bilərsiniz. Yazırlar, hər kəs inan Allaha. İnstagramda yazırlar, hər kəs sənə rəvan. Uğurlar arz edirlər. Uğurlarım bol olsun. Sözün var, mikrofonu verim. Bugün burada hamı sənin başına yığışmışıq. İndi mən istəyirəm ki, sonunda yenə bizim hansı ki şairəmiz buradadır, Şəmsəddin qardaşımız buradadır. Ondan bir Sevil də buradadır. Sevil oxumusan, ey gözəl oxumusan. Sən şey demirsən, həmişə gələndə burada səninlə dəyişirəm mən. Dəyişək. Nə deyirsən? Bir dəyişək görüm, dəyişə bilərsən mi? Yoxsa yox. Buyur. Oxumağın hamı işləyib. Sevinin gözəl şeir demə qabiliyyəti var. Bu çox xoşum gəlir. Çox sağ ol. Təşəkkür edirəm. Çünki dinləyək. Aparıcı müğənnə olduğuma görə, yəni ki, təbii ki, buyur, bacarıram. Buyur, dinləyəsin. Görək bu bizim... Allahdan atama rəhmət diləyirəm. Məkanı cənnət olsun. Qovuşduğu haqq dünyası cənnət olsun inşallah. Allah. İnşallah. Rəhmət eləsin atama, cəmi önündən rəhmət eləsin. Ağcabədiyə qucaq dolusu salamlar göndərək, gözəl Ağcabədiyə. Salamlar, salamlar, mənim Ağcabəddə Sədəm var, qardaşı Xəyyanam, hamısına salamlar və Rusiyadan Eyşən əmiyə salam deyirəm, çox sağ olsun, dəstək oldu mənə. Bugün baxa bilmənlər də, sabah yenə 13:30-da səni dinləyə bilər. İnşallah, inşallah dinləyər və sözüm budur ki, mən atamın yolunu davam eləyəcəm, bunda iddiam da var, şükür Allaha. Atamın yolunu davam edəcəm və Nofəl sevənlərə təsəllü olacam inşallah. Can, Allah qorusun səni inşallah. Aydan, sağ uğurlar arz edirəm. Nə sözün, nə yeniliyin? Teşəkkür. Yenilər var? Olacaq, bəli, bəli. Nə yenilər var? İfalar, yeni ifalar olacaq, yeni kompozisiyalar olacaq. Karantində deyən bu toylar zaten yoxdur, hamı həvəsdən düşüb. Amma yox, artıq yumuşalma gedir, yama. İnşallah bitər hər şey tezliklə. Bu günləri bizim gözəl şairəmiz Zemfira Əliş qızının ad günüdür. Təbrik edirik. Təbrik edirik, biz də təbrik edirik, Allah can sağlığı versin. Bu qədər. Təşəkkürümü bildirəm. Zemfira Əliş qızını biz də təbrik edirik, illərdir tanı dostumuzdur, xətrini çox istəyirəm. Mən istəyirəm ki, xanım sizə də təşəkkür bildirirəm, kosmetolog xanımımız. Və gözəl xanım şairəmiz
Nuriye Hanım, size de teşekkür bildirirəm. Sevi, sənin doğruların bol olsun. Şəmsədən teşekkür bildirirəm. Gözəl kızımız Aydan İlhamlı. İlham Pərin gəlir. Həmişə gəlsin. Və musiqi istərimizə təşəkkür bildirirəm. Müşahid edən oradan gəlmək, siz oradan sevir. Gəl sən də yanıma. Şəmsədən istəsən sən də qoşula bilərsən bir ağız. Sizlərlə sağlaşırıq əziz tamaşaçılar. Sabah 13:30-da kanalların lideri Lider TV-də inşallah görüşərik. Təşəkkürümü bildirirəm rejissorumuza, redaktorumuza, kameramanlara, hər kəs var olun. Gəl. Birinci xanımın özü desin, bir üç bən şeirini desin, sonra biz. Var mı məndən xəbərin? Mən hardayam, neynirəm? Var mı məndən xəbərin? Mən sənsizəm, deyliyəm. Zaman gedir, dayanmır. Getsin, sənsiz gedir, neynirəm? Görəm tutsam zamanı, dayanar mı? Qaytarar mı səlli keçən anımı? İstəmirəm, qaytarmasın. Getsin zaman, dayanmasın, neynirəm? Var mı məndən xəbərin? Mən sənsizəm, leyliyəm. Bir gün məni axtarsan, məcnun deyib gəzərsən. Deyim necə taparsan, leylim hanı deyərsən. Var mı məndən xəbərin? Mən sənsizəm, leyliyəm. Sevirəm mən səni canan, gülürəm o qədəri. Sevirəm mən səni canan, gülürəm o qədəri. Əsrin yeni məzunu deyirlər mənə üçün bildilər bildilər istəyirəm mən səni dünya qədəri Dağ başında bir çiçəksən İcazə ver dərim səni Ətrini duymaq üçün sinəm üstə sərim səni Günəşə dön sabağımda Telimə dön darağımda Dur gözümün qabağında Gündə min yol görüm səni Aşıqa bax getmə dayan Həsrətindən üzüldü can Hər bir zaman mən istərəm qara gözlüm Tərim səni Qulağıma çatmır harayın Bir vaxt inan mənsiz darxacaqsan Görsən viran olub ömür sarayın Məni zaman zaman axtaracaqsan dağ yarır sel selə qovuşmaq üçün Qəlb dilə hökmedir danışmaq üçün Mənimlə görüşüb barışmaq üçün Nigaran, nigaran axtaracaqsan Daş olub Yoluna düzüləcəyəm Yaş olub gözündən süzüləcəyəm Talih bu dağından üzüləcəyəm Sənsə, sənsə zaman zaman Axtaracaqsan, axtaracaqsan Mən də var, əhdə vəfa Səndə gülüm cər cəfa Mənbə
Kusura bakma incidirsen, yarası var yüreğimin, yarı bölüp aparırsan parasını yüreğimin. Sensiz üzüm hiç gülmemiş, məhəbbətin bilinmemiş, ey saslarından kal düşmemiş, harası var yüreğimin. Ay Bəhmənin eşkin ilki, təhcə sənsən ha qəlbimdəki, səndən başqa kim bilir ki çarəsini ürəyimin, çarəsini ürəyimin. Yadında mı, yadında mı qarşılaşdıq, görüşdük? Leyli kimi, Məcnun kimi sevişdik? Bir tikəni cüt bölərdik demişdik. Nə oldu ki, nə oldu ki aralandıq, tək qaldıq? Sən bir evdə, mən bir evdə qocaldıq. Gəlin gəlib əyləşmədim taxtında, söylə görüm günahkar mı baxdımda? Mən gəlmədim, sən almadın vaxtında. Bəlkə eşqin cəzasıydı biz aldıq. Sən bir evdə, mən bir evdə yurt saldıq.